məsafəsi nədir? Stili ara məsafəsi belən detalın arasında, dəmirlə dəmir arasında olan məsafəyə deyilir. Belə deyim, o pozlarsa maşın düzgün işləməz. O eləniz anlanmalı ki, motorun tam qızma həddi nəzərə alınmalıdır ki, onlar tam oturmasın bir-birinə. Motorda istilik ara məsafəsi yağ doldurur. Yani yağ doldurmasa o sürtünər, qızar, yapışar bir-birinə xarab olur. Hyundai Kia'larda da iki cür olur. Var hidrokompensator, var sadə istəkan sistemi. Bu sadə istəkan sistemidir. Sadə istəkan sistemində bu kruzlarda bəzi modellərində keçərlidir, Toyotaların bəzi modellərində keçərlidir, yəni sadə istəkan sistemi. Onlarda benzinlərdən söhbət gedir. Giriş istilik ara məsafəsi, giriş raspirvalı üçün istilik ara məsafəsi olmalıdır 10, çıxışda olmalıdır 15, yəni zavod elə göstərir. İndi biz yoxlayırıq bunda, girişə 15-li şüb gedir. Yəni 10-15 nədir? Yəni millimetrin 0,10 hissəsi, millimetrin 0,15 hissəsi, yəni 15 sotka, 10 sotka belə deyək. Və bura uje 15 girir. 15 girir. Görək indi neçə girəcək? Burada uje 20 girir. Yəni, 20 biraz boşdur. 20 biraz boşdur, amma 15 girir. Yəni bu uje pozulmuş sayılır. Bu hissiyədə isə yəni, girməlidir, belə deyim, 15. Zavod göstərir ki, 15 olmalıdır onun. Sonra bax, 20 boş keçir. Keçək. 25 boş keçir. Yəni, bu J-liara məsafə. J dizelə uyğundur, benzinə yox.